Salam, belə bir sualın izahına baxaq. 43-cü sualda bizə deyilir ki, L1 düz xətti L2 düz xətti ilə qarşılıqlı perpendikulyar olub, ABCD kvadratının AC diaqonalını özündə saxlayır. B nöqtəsinin apsisi -6 olarsa, AEF-i tapın. B nöqtəsinin apsisi -6, yazırıq -6-nın, ordinatını bilmədiyim üçün bir dənə A veririk. Həmin o -6 bu A-nı təşkil edir. -6-nın sıfırda A nöqtəsinin koordinat deyirik. Çünki bir düz xətt əgər x-i kəsirsə, onun y-i sıfırdır. Yəni, ona görə bura -6 oldu ki, bunun x-i -6-dır, apsisi -6-dır. Y isə A-dır, yəni burası isə A-dır. Gəlirəm indi A-ya. Yəni, haradasa buradan burası A-dır. Belə çıxır ki, əgər koordinat başlanğıcından bura qədər məsafə A-dırsa, avtomatik olaraq burası da A olmalıdır. Bura əgər A-dırsa, bizim kvadratımız, ABCD kvadratı gördüyünüz kimi tərəflərimiz bərabərdir. O zaman AD tərəfimiz də A olmalıdır. İndi D-nin elə bir apsisi var ki, y-dəki avtomatik sıfırda bilirik ki, x-i kəsdiyi nöqtədə y-imiz sıfır olur. Elə bir apsisimiz var ki, bu apsisin üzərinə bu A-nı gələndə -6 alırıq. Bunu, məsələn, belə ədəd oxuduğunda göstərir. -2-dir, məsələn, -6-dır. Bunların arasında -4 var da. Bu -2 ilə bu -4 toplamaq lazımdır ki, -6-nı alaq. Ya da bu cəhətdən yanaşa bilərik ki, məsələn, bunların arasında fərq 4-dür. Mənfi yox, müsbət 4-dür ki, bu -2-dən bunu çıxıb bunu almaq lazımdır. Hə, onda biz x-dən a-nı çıxıb 10 alaq. X-imiz də olsun a çıxaq 6. X-imiz olsun a çıxaq 6. A çıxaq 6-nın 0-a. Həqiqətən də biz a çıxaq 6-dan a-nı çıxsaq, alarıq -6-nı. Bəli. D-nin koordinatını tapdıq. İndi gələk C-nin mən bir dənə buraları bəzəyim. Rahat görə bilək deyə baxın. Koordinatlarımız A-nın, A-mız -6-nın 0-a. D-miz -6 çıx A-nın 0-a. B-miz -6-nın A-yadır. Hələ ki, koordinatlarımız bunlardan davam edirik. C-nin koordinatına baxaq. C-nin koordinatında C-nin apsisində durur A çıx 6, ordinatında durur A. Yəni C-nin onda koordinatı A çıx 6-ın A olur. Bu da bizim olduğu neo koordinatımız. Yeni koordinatımız da A çıx 6-nın A'dır. Aha. İndi biz L1 düz xəttinin polnukasını tapa bilərik. Çünki bizim əlimizdə L1-in 2 dənə şey var. Xətti var. Bir dənə mən bunun uzunluğunu silim. Bu gərəksizdir. Yer tutur yalandan. Bəli, bizim L1 düz xəttimizin A-sı, yəni bu A L1-in üzərindədir. -6, 0. C-si, C də L1-in üzərindədir gördüyünüz kimi. C-si isə A çıx 6-nın A-dır. Mən buradan avtomatik olaraq K-nı tapa bilərəm. K-mızın düsturu y2 çıx y1 bölək x2 çıx x1-dir. Təyin eləyək, tətbiq eləyək. y2-miz A, y1-miz 0, x2-miz A çıx 6, çıxaq, x1-miz də -6 sadəcə. Yuxarıda qalır A, aşağıda qalır A çıx 6 üstə gələk 6. Bundan bu getdi, bundan bu getdi. K-mız alındı 1. L1 düz xəttimizin K-sı nəymiş? 1 imiş. İndi L1 ilə L2 bir-birlərinə perpendikulyardır. Ona görə də onların K-larının hasili -1 olmalıdır. Qaydadır ki, əgər 2 düz xətt kəsişirsə, onların K-larının hasili -1-dir. İndi bizim L1-imizin K-sı 1-dirsə, K2-mizi bilmirəm, bərabərdir -1. K2-miz də buradan alırıq ki, -1-dir. Yəni, bu L2 düz xəttinin K-sı isə -1 oldu. Həqiqətən də bu kör-bucaq əmələ gətirdiyi üçün təsdiqləyir ki, həqiqətən də bunun K-sı -1-dir. Biz L1 düz xəttimizə bir dənə K-mız 1-dir də x üstə gələk B tənliyi verək. Y bərabər x üstə gələk B. Bizim K-mız 1-dir çünki. İndi bizim əlimizdə nöqtəmiz var ki, A-mız 6 çıx 0. Hələ ilkiyə keçməmişik. L1-in üzərində işləyirik. Bu düz xətt üzərində işləyirik. A-mız -6-nın 0-adır. Yəni, x-imizin yerinə -6 qoyanda y-imiz 0 olmalıdır. -6 üstə gələk B-miz 0-dan. B-mizi alırıq 6. B-mizi aldıq 6. Yəni, B də həmin bu y kəsdiyi nöqtədə. Bu nöqtəmiz deməli 6-nın 0-a imiş. Həmin bu nöqtəni də təsdiqləyir. Bax, bu Y nöqtəsi həm Y nöqtəsi, bir saniyə göstərim onu, həm L1 düz xəttinin üzərindədir, həm də L2 düz xəttinin üzərindədir.
Ona görə də bu nöqtə hər ikisini, belə deyim ki, hər ikisini bu nöqtəni tətbiq etmək olar. Bizim bu L1 düz xəttimizin koordinatı idi. İndi isə L2 düz xəttimizin, daha doğrusu tənliyi idi. L2 düz xəttimizin tənliyi isə y bərabərdir. K-sını nə almışdıq? -1. -1x yazırıq sadəcə -x. Bunun da b-si nə qədərdir? Y kəskin nöqtəsi 6. Vəssalam. İki tənliyimizin ikisini də aldıq. L1-imizin tənliyi yazdıq ki, bizim b-miz nə qədərdir? 6. X üstəgələk 6-dır. Yazırıq bura. X üstəgələk 6. Y2-imizin tənliyi isə -x üstəgələk 6. Y2-imizin isə -x üstəgələk 6. Vəssalam. Biz indi gəlin bunları fərqləndirək, göstərək burada. Görsənsin. Y1-imiz buydu, Y2-imiz isə buydu. Bizdən nə soruşulur? SAY-F'in sahəsi soruşulur. SAY-F aradır. AY ümumi fiqurun sahəsidir. Biz bu sahəni tapmaq üçün katetləri hasilini vurub yarıya bölməliyik. İndi gəlin birinci biz F nöqtəsinin koordinatını tapaq. F nöqtəsinin koordinatı L2 düz xəttində x-i kəsdiyi yer, yəni y-in 0 olduğu yerdir. L2-miz nə idi? -x üstəgələk 6. Y-ə 0 verdim. 0. O zaman x-im oldu 6. Buranın koordinatı 6-nın 0 imiş. Bizim katetlərimiz artıq əlimizdə var, yəni tapa bilməyəcəyimiz bir şey yoxdur. Gəlin indi bunu sizə sərgəli şəkildə göstərim. Artıq ehtiyac yoxdur PDF-ə. Bizim üçbucağımız, yekun üçbucağımız. A, Y, üçbucağı. A'mız -6-nın 0-a. Baxın, buradadır. -6-nın 0-a. B'miz, Y'miz daha doğrusu 0-ın 6-yadır. Baxın, bu üçbucağın. Söhbət gedir bu üçbucaqdan. Söhbət gedir bu üçbucaqdan. Y'miz 0-ın 6-yadır. F'imiz isə 6-nın 0-adır. Özü bu düzbucaqlı üçbucaqdır özünün perpendikulyarlığına görə. Katetlərimizi tapaq. AY məsafəsini tapaq. Aralarındakı məsafə düsturu ilə -6 çıxı 0-ın mörtəzə kvadratı, 0 çıxı 6-nın mörtəzə kvadratı. Bu da eləyəcək. Kök altında 36, üstəgələk 36, kök altında 72. Bunu deyir 9 dəfəm 8 ya da 36 vur 2, 6 kök 2. Burası ilə də 6 kök altında 2. Keçək YF məsafəsinə. YF məsafəsi də eyni. 6 çıxı 0-ın mörtəzə kvadratı, 0 çıxı 6-nın mörtəzə kvadratı. Eyni şeydir. 6 kök altında 2 bu da elədim. Keçdik ən asan yerə, sahəni tapmaq yerinə. S bərabərdir. Katetlərin hasili vur 2. Katetimiz 6 kök altında 2. Digər katetimiz 6 kök altında 2 bölü 2. Kök 2'lər eləyər 2. 6 və 6 36. Cavabımız elədi 36.